Əuzü billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. Rabbişrah li sadri və yessir li əmri və həlul əqdatə min lisani yefqahu qəbli. Qul mus şeytanın şərindən Allah'a sığınıram. Rəhman, rəhim olan Allahın adı ilə. Salam əziz və dəyərli tələbələr və bizi kanalımızdan izləyən dəyərli həmvətənlərimiz, xoş gəlmiş hər birinizi Bu gün 21 noyabr 2023-cü il dərsimizi başlayırıq Allahın köməkliyi ilə. Dərsimiz kimi hər dəfə keçirik. Quran ayələrinin təhlili ilə peyğəmbərlər həyatı dərsi. 195-ci video çəkiliş 81-ci hissə. Ola mən qeyd edirəm ki, mümkündür əzizlərimiz dəstərləri yazırlar, qeyd aparırlar dərslər hansı dərsəyik və mövzumuz bizim nədir. Biz ki sən də mən e, mövzuqla danışdıq və təxminən bir 2 dərs hətta qeydlədik videodə. E, e, Ətraflı ol sualın ətrafına danışacağıq, amma sualın əsl məhri cavabı qalıb. Deməmişəm onu, bu gün şad deyəcəm. E, Danışaq məsəl müsa peyğəmbərdən və onun tayfasından. Əsas sələb idi ki, 30 gün vədələşmişdi. Bəs 10 gün niyə artırıldı? İzah elədim əsabe kəf. Sonra Allahım elə elim var ki, biz onu bilmirik. Allahın özü məxsusdur. Hətta peyğəmbərlər belə bilməzlər. Sonra danışdıq məsələn Allahın e, gücü barəsində, mütləq gücü var, hikməti əsasında olan bir gücü var. Belə bir danışdıq. Bunlar bildiyi yaxşı. O adam var idi, bunu bildimi? Yaxşı. Bəs niyə 10 gün açıldı da? Hələ əvvəldən 30 gün deyirmiş. Əvvəllər 40 gün deyilər də də. Və bəzə sual verdilər ki, məsələn, şübhə ki, hə, məcə Allahın elimi sonradan əlavə onu. Sonradan bildi ki, hə, mən Allah səndə mə 40 gün deməliymişəm. Deyil, 30 gün deməzmiş, deməzdim. Hələ 30sa 10 deməzdim də əvvəllər 40 deyərdim. Bular hamısı birlikdə danışdıq. Əsas bir cavaba gələr, daha çox uzatmayaq. Vaxoal sual budur. Əl-Ərəq surəsinin 142-ci ayəsində Allah buyurur ki: Biz Musa peyğəmbərə 30 gecə vədə verdik, vədələşdik. Sonra 10 gün də əlavə olundu, oldu 40 gün. Sual budur ki, nə üçün əvvəldən 40 gün təyin edil edilmədi? vaxo da nəyə görə artırıldı? Cavab. Əvvəla Quranda Fəqərə surəsinin 51-ci ayəsində baxaraq biz biləcəyik ki və vəadə Musa 40 leylətan. Ərəf surəsində 30 gün deyir, 10 gündə artırdıq, tamamladıq deyir. Baqara 150-də, 51 Baqara 51-də qeyd edir ki, 40 gecə. Deməli, əvvəldən 40 gecə müddəti var idi. Nəinki əvvəl bir cavab vermişdi, Allahın burada elminin naqisin, bildimmir ki, sorundan elimlə ilm əlavə olunsun, bilsin ki, həqiqətən olmalı imiş. Onlara bir cavab verdi əvvəllər. İndi çox qısa qeyd edirik. Deməli, 40 gün müddəti əvvəldən var idi. Axı burada 30 gün deyir, Baqara 51-də 40 gün deyir. Bu zailə deyil, ayə-ayə izah edilir. Orda ərəf 142-də deyir 30 gün vədələşdik, 10 gün də əlavə elə, elədik. İli 40. Daha qələ 51-ə deyir 40 gecə vədələşdik. Yəni əvvəllər 40 gün var idi. Bəs niyə 30 və 10-nu əlavə ünvanında qeyd edir? Deməli deyərək ki, o 40 gün məsələsi 30 gün vədələşdik və 10 gündə artırdıq, tamamladıq. İzah eləmişik. Əm, əvvəl danışmışam əsaf getmə məsələsində. Şəməsə və qəməri ilinin ayrıld olunması məqsədi ilə Allah deyir 300 il yahdla 9 ildə artırdıq. Düzdür? Əvvəlimiz oxumuşdu da ki, şəmsiyə görə 30 il, il ilidir, qəməriyə görə 30 300 il idir. Qəmərə görə nə qəd elir? 309 il. Ayrıl olması məsəndə hə, hələ həmin ildir. Yəni bu ilə görə şəmsiyə görə 300 il elidir. Dəməri Hesabı 39 ilədir. Məsələn, bizdə də bir il keçincə 365 gün gözləyirik. Ərəb bizdən 10 gün, 11 gün azı deyə Ərəbin tarixi. Onlar 355 gün gözləyir. Onlara il dəyişir, biz də il dəyişirik. Amma artıq ah, çox var. İndi ay hərəkəti var, günəş hərəkəti 10-a qədər. Deməli, əvvəllər 40 gün var idi. Yaxşı, bu niyə vəsitiyə sorudan 10 gecə əlavə niyə vurulur ki, 10 gecə artıldı? Burada qeyd edirlər ki, 30 gün ibadəti oldu. 10 gündə lövfənin təqdimatı olundu. Bu birinci mənaddır. Bədək üzdə ola məna. Va başqa bir nəzər də veriblər. Bu da qaşəng, maraqlı bir nəzərdir. Deyirlər ki, kimlərin kimlərdən olması bilinsin. Kimin kim olması bəlli olundu. Məsələn, Paxtlo açıb 30 gün demişdi Musa peyğəmbər. 30 gün keçsə, bu gəlmir, ay camaat, bu adam yalançıdır. Bəzələ var ki, onlar munafiqnədir, iç üzləri bilinmir də. Onlar belə düşmənçilik toxumu səpməyə başladı camaat arasında. Onu dedilər ki, fürsətdir, bundan istifadə edək. Musa 30 gün demişdi, gəlmədi. Azamat, Allah da bunların boş əqdəsidir. Musavaharnın, Musa da boş bir insan, yalançı. Yoxsa gələrək də yoxsa? Bu boşluqdan istifadə ediblər. Cəmat arasında saxnaşma yerə atdılar və bəlkə nə oldu? Oğlu bir pirəsdir. Düşünəndə ki, gəlməyib, deməli yalan danışır da. Cavabındır 30 gün müddətindən sonra niyə əlavə 10 gündə artırıldı? Musa peyğəmbər Allahın görüşünə cavab qısa deyirəm. Budur ki hər kəs öz zərgəsini bildirdi. Kiçiklərin kim olması bilindi. Onun üçün deyirlər ki, birini yoxlamadan, birini imtahan eləmədən ona bel bağlama. Onu sevmə və ona inanma. Bu səadib gələcəm, demə gələcək. Sən boşluğun olsa, deyəcələr bax görsən, səni sevən şəxs diriq gələcək, amma gəlmir, demənsə sevmir. Elə nə qədər aləda adıblar. 90-90 ağlıblar, amma dostum, birin inamı olsa ki, yox, bu deyib, deməli gələcək, mən onu gözləyirəm. O nə qədər etibar şahs olmasın bildirir. Nə qədər dostun qarşı sevgisin bildirir ki, mən ona inam, o gələcək. 5in 3 gün deyib, mümkün də əlavə 10 gün sonra gəliz, amma gələcək. Çünki deyib gələcəm. Bəs vaqi ki bundan istifadə elə hə görsə va məətdir gələcəyi o gəlmədi. Və salam. Gedir məsələ onunla dostluqlu, onunla nə bilim ünsiyyətdə qurub, baxsan keçmiş məməndə həmişəcə gəlir. Kənar müdaxilə problem yaradır. Nə vaxt tərəfin boşluğu olsa, tərəfin boşluğu olsa, kram qüvvə bundan istifadə edir və sənə onun düşmənidir. Deməli sən özün boşluğun var. Adında qısa cavab dedim. Deməli, həraf 142-də 30 gün, 30 gecə daha doğrusu. Vədləşdik Musa ilə e, 10 gün, sonra 10 gün də, yəni tamamlandı, ordu 40 gün. Bəqri bəqirə, Əlibdə əvvəlindəki 40 gün biz vədləşmişik. Əvvəllər 40 gün idi. İkinci məsələn nə idi? 30 üstə 10. İki nəzərə bax, ikisi öz yerinə öz yerində, yerində qəbuldu. Biri bu ki, 30 ilisi axşamlar İ Musa itiyatı ibadəti o dağda 10 günə isə lövhəni qəbul etmək. Allah Musa ilə danışıq oldu, lövhə barəsində, Tövrat budur, qanunlar budur. Yəni eliminə ilm artırıldı. Bizdə elimlər müxtəlifdir. Birincisi Cəbrailin peyğəmbərə gətirdiyi, Allah tərəfindən olan elimlər olur. Məsələn, vəhiylərdə ailər. Burada bu ki, Allahla peyğəmbərin öz danışığı olur. Öz xüsusi izahları olur. Məsələ hədisi qudsi deyək ki, o ayə ünvanında olmayan ifadələrdir. O bir. İkinci nədir? Hər kəs öz cəliyəsini bildirsin deyə. Biraz məsələ keçişdir, biraz səbrlə ilə, səbr e, səbrlə biraz gözlə, kimlərinsə kimliyi ortaya çıxacaq. Məsələn, məsələ 144-də burada A-ya var. Qiblənin dəyişməsi var da. Aya bunu ki, bəs peyğəmbərsin üzün çevir Cəbədələ e, falan və innallezine utul kitaba leya'lamuna ennahu lhakum mir rabbihim. Kimlərə ki, kitab verilib, bilirlər. Bilirlər ki, bu şey haqqdır. Nə bu ayandır? Çünki bəzə var ki, çıtla peyğəmbərə qarşı. Peyğəmbər nə deyəcək? Güclü nəmaz qılsan, indi sən Kəbəyə çün biz hara qılaq? Bəzə var ki, dindən çənməyin bəhanə axtarırdılar. Düşkərlə baharına, peyğəmbər nə deyəcək? Ora qıl, ora qıl. Mətta mən namaz qılmıram. Namaz qılmaq üçün bəhanə axtarırdılar. Amma sən peyğəmbərə qəbul etsən, peyğəmbər də səni qəbul etməlisən. Ora qıl boşdur, ora qıl boşdur. Deməli haqqı sən Tanımamısan. Haqqı tanıyan haqqın tərəflərini tanıyacaq. Ya yəni, bəzi imtahanlar ilahi məsləhətlərdir. Kimlərinsə iç üzü ortaya çıxarmaq üçündür. Məm Həsənan sülhündən başlayıb Muaviyəyə baxın kimliyi bilinir eyni vasitəsinə. Sülhün vasitəsilə o e, Muaviyə kimdir? İç üzü bilindi ki bu adam o vədəyə sülh məranamasına əməl etmədi. Bu birinci bizim sualımıza cavab